Əb sabun şura rayon təşkilatı idarə heyətinin iclası. Pəpin mərkəzi qələcəyi. Bakı şəhəri, Binəqədi rayonu, Azadlıq prospekti 192. 28 mart 2023-cü il. Əlaqə telefonları: 050 308 63 24 gündəlik 1 Haqq-Adalet Partiyası Sabunçu rayon təşkilatında aparılan quruculuq işləri barədə məruzəçi həbs Sabunçu rayon təşkilatının sədri Vidadi Nəsilov 2 Haqq-Adalet Partiyasının idarə heyətinin qəbul etdiyi qərarların Sabunçu rayonunda icrası barədə məruzəçi həb sabunçu rayon təşkilatının sədri müavini İlahə Əhmədova. gündəlikdəki birinci məsələ ilə bağlı təşkilatın sədri Vidadin Nəsirov çıxış edərək bildirdi ki, İlahə Əhmədova müavin Nəbil Səfərov nəzarət təftiş komissiyasının sədri Adila Nəsirova, Qadınlar şurasının sədri, Allahyar Həbibov, Ağsaqqallar şurasının sədri, Royal Nəsirli, Gənclər təşkilatının sədri və Zəminə Cəfərova, İdarə heyətinin üzvləri, rayon təşkilatının seçkili orqanlarına seçilmişlər. Yarandığı tarixdən 2 il 4 ay müddətində Təşkilat öz strukturları ilə tam formalaşa bilmiş və fəaliyyət göstərdiyi dövrdə üzvlərinin sayı 254 nəfərə çatmışdır. Gündəlikdəki ikinci məsələ ilə bağlı təşkilatın sədri Muavini İlahə Əhmədova çıxış edərək partiyanın Sabunçu rayonu ərazisində özəklər yaradılmasını tövsiyə etdi. Sabunçu rayon Qadınlar şurasının sədri Adilə Nəsirova çıxış edərək təbliğat təşviqat işlərinin gücləndirilməyi, sosial şəbəkədə aktivliyi artırmaqı tövsiyə etdi. İcrasın sədri Vidadi Nəsirov, Çatib İlahə Əhmədova. Haqq-Adalet partiyasının mətbuat xidməti. 28 mart 2023-cü il.